30 ilə yaxın bir müddətdir Azərbaycan ATƏT-in Minsk qrupunun fəaliyyətsizliyinin şahidi olub. Münasibətlərin normallaşdırılması istiqamətində aparılan danışıqlar nəticəsiz yekunlaşdı. Azərbaycan ədaləti öz gücü hesabına reallaşdırdı. 44 günlük vətən müharibəsi ilə və bir sıra bu sıraya isə BMT-ni də aid edə bilərik qurumun Ermənistan qoşunlarının Azərbaycan ərazisindən çıxarılmasını nəzərdə tutan qətnamələri də elə kağız üzərində qaldı. Bütün bu faktlarsa sözügedən təşkilatların beynəlxalq güclərin əlində vasitəyə çevrildiyini göstərməklə yanaşı, onlarda islahatların aparılmasının vacib olduğunu göstərir. Qarabağ münaqişəsinin sülh yolu ilə həlli məqsədi ilə yaradılmış ATƏT-in Minsk qrupu 2-ci Qarabağ müharibəsindən sonra demək olar ki, fəaliyyətini itirmiş oldu. Azərbaycan 30 ilə yaxın təşkilatın apardığı nəticəsiz danışıqlar prosesində iştirak etdi. Qrupun qəbul etdiyi sənədlərdə Azərbaycan sərhədlərinin toxunulmazlığının, suverenliyinin bərpasının zəruriliyi bildirilsə də, tərəfsiz vasitəçilik missiyasını üzərinə götürmüş ATƏT-in Minsk qrupu münaqişənin ədalətli həlli yolunda sülhü heç vaxt təmin edə bilmədi. Azərbaycan öz gücü hesabına beynəlxalq təşkilatların qətnamələrini yerinə yetirərək 44 günlük hərbi əməliyyatlar nəticəsində ərazi bütövlüyünü bərpa etdi. ATƏT istər onun tarixin arxivinə göndərilmiş keçmiş Minsk qrupu ədalətin bərpa edilməsində, vasitəçilik məsələlərində heç nəyə nail olmadı və ümumiyyətlə bu təşkilatların indidən sonra da hansısa bir post münaqişə dövründə normallaşma prosesinə töhfə verməsini gözləmək ağılsızlıq olardı. Ermənistanın havadarlarının əlində istifadə olunan beynəlxalq təşkilatlardan artıq biz ümumiyyətlə ədalət gözləməməliyik. Onların 30 il ərzində ortaya qoyduğu riyakarlıq, ikiyüzlü siyasət hamının gözü qarşısında. 44 günlük vətən müharibəsi həm də Birləşmiş Millətlər Təşkilatının öz nüfuzundan, təsir gücündən istifadə edə bilmədiyini üzə çıxardı. Belə ki, BMT Təhlükəsizlik Şurasının bu illər ərzində erməni qüvvələrinin Azərbaycan ərazilərindən dərhal çıxarılmasını tələb edən 4 qətnamə qəbul etməsinə baxmayaraq, onlar elə kağız üzərində qaldı. Bu sənədlərin icrası üçün əməli addımlar atılmadı, Ermənistana beynəlxalq təzyiq göstərilmədi. 30 illik danışıqlar prosesinin iflasa uğraması göstərdi ki, beynəlxalq təşkilatlarda, həmçinin ATƏT və BMT-də köklü dəyişikliklər, islahatlar aparılmalıdır. Faktik olaraq bu təşkilatlarda dəyişikliyə ehtiyac var. Ən önəmlisi də BMT-nin 5 daimi üzv məsələsinə yenidən baxılmalıdır. Burada ciddi korrektlərə ehtiyac var. Hesab edirəm ki, BMT-nin ən azından effektiv fəaliyyətini davam etdirməsi üçün Azərbaycan Prezidenti İlham Əliyevin təklif etdiyi təklif icra edilməlidir. Söhbət qoşulmama hərəkatının daimi üzv statusu verilməsidir. Yəni BMT-də dünyanın ikinci böyük təşkilatı olan qoşulmama hərəkatı və dolayı olan bu təşkilatın üzvü olan ölkənin həmin təşkilatın sədri olan ölkənin BMT Təhlükəsizlik Şurasının 5 daimi üzvündən biri olmasıdır. Beynəlxalq təşkilatların dünyada sülhə, sabitliyə töhfə verməsi zəruri hesab olunur. Amma təəssüf ki, hazırda beynəlxalq hüquq işləmədiyindən təşkilatlar da öz funksiyalarını yerinə yetirməkdə aciz qalırlar. Onlar daha çox müəyyən beynəlxalq güclərin əlində alətə çevriliblər. Bu səbəbdən də beynəlxalq qurumlarda islahatların aparılması olduqca zəruridir. Azərbaycan BMT və ATƏT-in üzvü olaraq bu təsisatlarla əməkdaşlıq edir. Cənubi Qafqazda sülhün təmin olunması Azərbaycanla Ermənistan arasında münasibətlərin normallaşdırılması prosesinə töhfə vermək istəyirlərsə, ədalətli və beynəlxalq hüquqa əsaslanan mövqe nümayiş etdirməlidirlər.